dildəsən, qəlbdə qəhərdəsənsən, görən hansı illəsən, hansı şəhərdəsən. Sən hər zaman dildəsən, qəlbdə qəhərdəsənsən, görən hansı illəsən, hansı şəhərdəsən. Axı yoxsan bu şəhərdə, mən bilsəm ki, mən getdim bir kafəyə, bir gün əvvəl, bir gün sonra getmişsən ya, gedəcəksən. Mən keçdim o yollardan, ötəcəksən. Axı yoxsan bu şəhərdə, kaş bilsəm ki, bir qatarda, bir vagonda, mən tutduğum dirəklərdən bir gün əvvəl, bir gün sonra tutacaqsan. Mən qaçdığım o yollardan uçacaqsan. Axı yoxsan bu şəhərdə. Bu şəhərdə mən bilsəm ki, mən getdim bir kafəyə, bir gün əvvəl, bir gün sonra getmişsən ya, gedəcəksən. Mən keçdim o yollardan, ötəcəksən. Axı yoxsan bu şəhərdə, kaş bilsəm ki, bir qatarda, bir vagonda, mən tutduğum dirəklərdən bir gün əvvəl, bir gün sonra tutacaqsan. Mən qaçdığım o yollardan uçacaqsan. Axı yoxsan bu şəhərdən. Təşəkkürümü bildirmək istəyirəm. Bugün bizimlə bərabər çox gözəl bir qrupdur. Adınızı deyəcəm, Dezen Surreal. Düzmü səsləndirdim? Hələ birazdan bunun haqqında məlumat verəcəm. Bəzən biz deyirik ki, günümüzü bayramla qeyd edək, əhval-ruhiyyə ilə qeyd edək. Bax, hələ bugün də biz təkcə Azərbaycanda, dövlətimizdə olan bayramlardan deyil, eyni zamanda başqa xalqların da özəl günlərini mütləq olaraq efirimizdə əlbəttə ki, qeyd edirik. Bugün də Argentinada gitara günüdür. Bax, hələ bugün biz də dəyərli qrupumuzu Dezen Surrealı efirimizə dəvət etdik ki, bizə gitara ilə eyni zamanda tarın ikisi də simli alət olduğu təqdirdə onların özəl sintezində özəl musiqiləri təqdim etdilər. Bu haqda birazdan olacaq, amma gəlin qrupla tanış olaq. Bizimlə bərabər Nurlan, Yusif və hətta çox gözəl səhnə bir adı var. Joseph. Abbas. İndi mən sizə Joseph deyə müraciət edim, yoxsa Yusif deyə müraciət edim? Fərq yoxdur, eyni adam. Eyni adamdır. Və eyni zamanda dəyərli dostumuz Emin və Kamil bizimlə bərabərdir. Siz də hər biriniz xoş gəlib, səfa gətirmişsiniz. Dostlar, qrupunuzun adının mənası nədir? Bildiyimiz kimi, surrealizm deyilən bir cəryan var. Yəni, bu
fəlsəfi cərəyandır. Və burada yuxularda insan öz məntiqini aşır və idrakından daha üst səviyyəli bir şeyləri düşünür, ya xəyal eləyir. Biz də qrupun adında bunu düşündük, çünki biz musiqimizdə yeni bir janr qrupu olaraq slumber janrı düzəltmişik və burada müxtəlif janrların qarışığı və özümüzə xas bir tərz qoyuruq və qrupun devizi də budur ki, məntiqini aş, idrakını istifadə et, yəni dezensuriyalı mənası da bu anlama gəlir. Wow! Bəs yaxşı, məntiqini aşırıq və biz hər hansı bir istəyimizi həyata keçirik gənclər əlbəttə ki, gənclər deyil adın çılğın olur. Joseph, iki simli aləti bir musiqidə uyğunlaşdırmaq, musiqi seçimində çətinlik yaratmadı ki sizə, yoxsa özəlliklə elə bir musiqiləri seçirsiniz ki, həm tar, həm də əlbəttə ki, gitara orada ikisi də vəhdət təşkil edə bilsin. Əslində, qrupla işə başlayanda tarla ifa etməyi düşünmürdük. Amma sonra, çünki fikirləşirik ki, tar ancaq milli hissələrdən istifadə oluna bilər. Amma Nurlan müəllimin təcrübəsi bunun əksini sübut elədi zətən. Ona görə də özəlliklə, bəs musiqi seçimini Nurlan? Musiqi, yəni bizdə fərqi yoxdur əslində, çünki... Hansı musiqi olsa onu rahatlığın iki simlərətində istifadə edə bilirsiniz. Bu çox gözəl bir xüsusiyyətdir. Bəs əgər desəm ki, bir gənc kimi, məsələn, mən ümumiyyətlə musiqi alətində sizin kimi, məsələn, tarda, kəmançı olsun, tar olsun, gitar olsun, istənilən musiqi alətində ifa edə bilmirəm. Hansı daha çətindir öyrənmək üçün, tar yoxsa gitar? Tar daha çətindir. Tar daha çətindir. Onda mən gələ gitaradan başlayayım. Joseph, sən mi mənə dərs keçəcəksən, yoxsa Emin sən? Emin isə dərs keçsin. Emin, buyur. Başda görək. Nədən başlayayım? Ümumiyyətlə, yəni ki, musiqi duyumum olub-olmaması şübhə altındadır. Musiqi duyumu üretin, önəmlidir gitarada. Əziyyət çəkdə gitaranı ver, qoxmaya uğramayacaq. Yəni, müvəqqətdir, bir neçə saniyəli istəyirəm. Mikrofon götürürəm. Paxıllıq deyə, paxıllıqdan vermək. Mikrofonu sən zəhmət olmasa götür, mən də sənin gitaranı. Narahat olmayıb, zərif cinsi nümayəndəsi də olsam, yəni rahatlıqla ağır musiqi alətlərində öhdəsindən gələ bilərəm. Gitaranı tutmağı birinci, yəni hər bir alət ümumiyyətcə başlayanda... Bura gəlin, zəhmət olmasa tamaşaçılar da bizi izləyə bilsin, bəli, aha. Bu əliniz buradan gəlir, gitaranı biraz belə tutan. Buradan mı? Aha. Bu ovucun içi elə bil, kola dəyməməlidir. Dəyməməlidir. Bəli. Baş barmağınızda işarət barmağınızın bu hissəsini belə qoyan, deyirəm. Joseph, sən bir dənə gitaranı tut, mən baxım görüm, sən necə tutursun. Mən ondan biləcəm. Sən tut, mən sən kameranın qarşısına keçmə, zəhmət olmasa bəl. Bütün bir dənə istəyimlə sol gitarısının biraz tutuşu fərqli olur. Nə demək istəyirsən indi, mən tam fərqliyəm. Bu, Joseph mənlə yola getməlidir. Bu, gələndən elə bana mənə söz atır. Sonra da deyirlər ki, zərif cinsi nümayəndələrinin günahı nədədir ki, əlbəttə günahı yoxdur. Biz feminizmi dəstəkləyirik təbii ki, yəni qadınlara bizim hörmətimiz böyük. Vəkil çıxdı bu da mənə başıma. Buyur, Joseph, göstər görək, tırıçıqı ifa eləməyə başlayır. Yəni, gitarda belə deyim, mən konkret olaraq deməyim, siz sizin üçün necə rahatsa, akordu necə rahat tutacağınızı düşünürsə, o cür tutun, o cür hərəkət edin. Mənim üçün belədir, yəni, rahat. Amma yəni... Məsəl tutmuşam. Bu dırnaqların olmaz, kamil düzgün vurmalardır. Sol əldə dırnaq olmalı. Tapdılar da məndə də. Bu oğlanlar məndə hən nöqsan tapır. Deyir ki, taran düz tutmamısan, bir. Dırnağın var, iki. Və siz bəzi gitaristlərdə görmüşəm, axı dırnaq uzadırlar. Və onlarda sağ əldə dırnaq olur. Demək ki, hər işin öz peşəkarı var, hə? Gəl, mən heç bu işə qarışmayım. Çünki siz məndə yalnız və yalnız nöqsanlar tapacaqsınız. Yaxşı, biz isə davam edəyəm. Görürsünüz də, bu cür qruplar gəlib bura. İstədim, bəlkəm özümü bir salım, geyimimi də eyni tərz elədim onlarla ki, qaradılar. Qaranın içərisində bir ağ olmalıdır ki, işıq üzü görsünlər də. Amma görünür, onlar mənsiz də olsun işıq üzü səhnələrə çıxırlar. Çünki bu yaxında çox gözəl bir festivala qoşulmuşdunuz. Özünüzü Bakının küçələrində bütün sakinlərə tanıqdırırdınız. Necə oldu, necə sizi qarşıladılar? Cavan, əlbəttə ki, Gənclər Təşərrükatının qoşulduğu festivalı siz də orada üzvə yer aldınız. Xəzərin sahilində. Nə ifa etdiniz, nə etdiniz, necə qarşıladılar? Öz repertuarımızda mahnılar ifa elədi. Bizim qrupu tamaşaçılar daha isti qarşıladılar. Çünki millilik ruhu da var bizim qrupda. Yəni, tarın olmağı istənilən yaş dinləyicinin marağını cəlb edir. Arada muğamlar falan da ifalarımıza salırıq və çox isti qarşılandı. İfalarımızdan da ən uğurlu ifalardan bir Xəzərin sahilində bildiyimiz kimi yuxu qrupunun mahnısıdır və biz onu ifa elədik, açılışı onunla elədik və tamaşaçıların istəyi ilə sonda da
məhz həmin ifadan bizim bitirməyimizi istədilər və çox gözəl bir festival oldu, istəyə qarşılandı. Mən sizə uğurlar arzulamaq istəyirəm, dostlar, və əmin olun ki, bundan sonra siz bizim efirimizin qonağı tez-tez olacaqsınız. Hətta bizim Oyan Azərbaycan şansısa bir özəl bir musiqi tapıb, ora dəyərli Josephimiz öz ifası ilə özəl bir rəng qatsa, düşünürəm, bizim üçün də uğurlu ola bilər. Bu arada mahnı da alıram onlardan, yəni pulsuz, parasız, ödənişsiz. Josef fikrə getdi. Bir qədər dedi, əziz körpələr, axır ki, dedi ki, bəli. Təşəkkür edirəm sizə, dostlar.